Mayadar ailəm qayğı modeli. Bu nədir, bu kimlərə hədəflənir, bütün bunlarla bağlı elə bu saatin ilk qonağı bizim suallarımızı cavablayacaq. Sosial Xidmətlər Agentliyinin valideyn himayəsindən məhrum olan uşaqlarla iş departamentinin qiymətləndirmə şöbəsinin müdiri Elnarə Cavadova studiyamızdadır. Elnarə xanım, xoş gəldiniz, sabahınız xeyir olsun. Xoş gəlmişsiniz, Elnarə xanım. Xoş gəldik sizin. Gəlin əvvəla başlayaq ondan ki, himayədar ailə qayğı modeli nədir və kimlər üçün nəzərdə tutulub? Aha. Himayədar ailə qayğı modeli valideyn, uşaqların valideyn himayəsindən məhrum olmasının qarşısının alınması və onların hüquqlarının müdafiəsinin gücləndirilməsi istiqamətində həyata keçirilən tədbirlərdən və xidmətlərdən biri olaraq yaradılıbdır. Azərbaycan Respublikası Prezidentinin 15 fevral 2022-ci il tarixli fərmanı əsasında səlahiyyətlər Azərbaycan Respublikası Əmək və Əmək Sosial Müdafiəsi Nazirliyinə həvalə olunubdur. Əsas məqsəd burada uşaqlar hansı ki, valideyn himayəsindən məhrum olmuş statusu daşıyan uşaqlarımız var, müəssisələrdə yaşayırlar. Həmin uşaqların ailə himayəsində böyüməsini təmin etməkdir və uşaqlara yönəlik bir xidmətdir. Uşaqların fərdi qayğını, ailə mühitində görə biləcəkləri sevgini görməsinə yönəlik bir qayğı modelidir və müvəqqəti əsaslarla uşaqların ailələri verilməsi nəzərdə tutulmuşdur. Müvəqqəti əsaslarla? Aha, bəli. Himayədar ailə qayğı modelində müqavilə əsasında uşaqlar ailələrə verilir və bu müqavilə müddətlidir. Minimum, maksimum hansı müddətlər var ki burada? O artıq uşağın vəziyyətinə uyğun dəyişir. Adaptasiya ilə bağlı bəli, geçir. Himayədar ailə adaptasiya məsələsi deyil də uşaqların himayədar ailə qayğı modeli ümumilikdə uşaqların öz bioloji mühitindən tam təcrid olunmaması şərtləri ilə ailə qayğısını görməsi məqsədi daşıyır. İlmarə xanım, üzr istəyirəm, bəs bu uşaqlar əksinə daha böyük travma yaşatmır mı? Məsəl üçün, o deyək ki, bir müddət bir ailədə, himayələr ailədə yaşayır, o sevgiyə, qayğıya öyrəşir və etapı bitəndən sonra yenidən əvvəlki diskomfort həyatına qayıdır məsələn. Amma məsələ ondadır ki, bizim müəssisədə yaşayan uşaqlarımızın hər birinin həyat hekayəsi fərqlidir və çox fərqli orada hekayələrimiz var və onlar hər ailədən kənar düşən uşaqların hamısı heç də belə deyə ailə onları məhz imtina eləyib atıb deyə doğru düşmürlər. Yəni hansısa fərqli şərtlərdə qayğı göstərə bilməyəcək. İstər sağlamlıq vəziyyətinin əlaqəli, istər sosial əhatə qohumlardan heç kim uşağa qayğı göstərə bilmirsə belə şərtlər olur. Biz bunları kifayət qədər tez-tez görürük və uşaqları da ziyarət eləyirlər. Yəni uşaqlar öz bioloji ailələrini onsuz da görürlər, amma müəssisədə yaşamağa məcbur olurlar. Və maddi məsələni ki, vurğuladınız, biz ümumiyyətlə ildə bir dəfə, ən azı ildə bir dəfə müəssisədə yaşayan uşaqların qiymətləndirilməsi həyata keçirilir və onların fərdi inkişaf planları tərtib olunur. Bu qiymətləndirmə çərçivəsində hər uşağın ehtiyacına uyğun və ailə himayəsindən qaytarılması üçün öz bioloji ailəsindən hansı tədbirlərə ehtiyac varsa, o tədbirlər üzə çıxarılır və mütləq formada ailələrə səfər olunur, dəstək tədbirləri təklif olunur. Burada bir məqam deyək ki, bu məsələ biraz mənə qaranlıq qaldı. Deyək, himayədar ailə modeli götürüb və bir müddətliyə götürüb. Amma elə alındı ki, həmin himayədar ailə ilə uşağın çox gözəl kontaktı yarandı və uşaq hətta öz doğma ailəsindən daha xoşbəxtdir həmin ailədə. Şans varmı ki, bu uşağın, tüklərim biz-biz oldu bütün, varmı şans ki, bu uşaq tamamilə həmin ailənin himayəsinə keçsin və 18 yaşına qədər artıq bu ailənin qanuni şəkildə övladına çevrilsin? Uşağı himayədar ailəyə götürən ailə, daha sonra uşaq övladlığa gedə bilən statusu aldığı halda. Bu növbəti mərhələdə övladlığa götürmək. Elə bil, bu övladlığa götürməyə qədər olan sanki bir mərhələ kimidir? Əslində xidmətlər başqadır, amma keçid eləmə şansı var. Keçid daha burada böyükdür. Ancaq mütləq formada, baxın, müəssisədə yaşayan uşaqlarımızın hamısında övladlığa gedə bilən statusu yoxdur. Çox az bir qismində var. Yəni, ailə onu ziyarət eləyirsə, nə varsa götürmə ehtimalı varsa və mütləq formada 7 yaşına çatmış uşağın fikri nəzərə alınır, 10 yaşına çatmış uşağın razılığı tələb olunur. Həm himayədar ailədə belədir, həm evlatıqa götürmədə belədir. Yəni, bu da nəzərə alınır. Yəni, heç cürə o dediyim, bayaq saydığım maddi problemlər bizim üçün əslində səbəb deyil. Çünki bugün bu dəstək tədbirləri ailələrə təklif edir. Real ailə sanki, bioloji ailədən hələ ki danışırıq. Onlar, əgər onu qəbul etmirlərsə və uşaq məcbur məsələdə yaşayırsa, bu halda himayədar ailəyə uşaqların yerləşdirilməsi nəzərdə tutulur. Kimlər, nədir tələblər, Elnarə xanım, kimlər müraciət eləyə bilər himayədar ailə olmaq üçün, hansı tələblər var, dəyərləndirmə necə aparılır və bir incə məqamda uşağın da fikri nəzərə alınırmı? Ola bilər uşaq desin ki, yox, mənə elə
burada daha xoşdur. Mən istəmirəm kimisə ailəsində gedib qalmaq. Bəlkə də elə bir şərait yaradılıb ki, onun orada bir çevrəsi var, bir konfort zonası var, bir dostları var, alışdığı, sığındığı bir, nə bilim, qucaq var. Və bu da nəzərə alınırmı? Bu sualımızın ikinci qismində də xahiş edirəm bunu deyərdiniz. İlk öncə kimlər müraciət edə bilər bu hissəsini aydınlaşdıraq. Azərbaycan Respublikasında daimi yaşayan Azərbaycan Respublikasının vətəndaşları və yetkinlik yaşına çatmış şəxslər, bununla belə nikahda olan və nikahda olmayan şəxslər hər ikisi müraciət edə bilər. Lakin nikahda olmayan şəxslərlə uşaq arasında mütləq formada ən azı 18 yaş fərqi olmalıdır. Və ailədə 3 yaşa 3 sayda uşaq ailəyə verilə bilər, himayədar ailəyə, amma bununla belə ailədə 5-ə qədər uşaq ola bilər. Yəni, öz ailələrində də uşaq varsa, uşaq sayı nəzərə alınır. Yəni, ümumilikdə 5 uşaqlar ola bilər. İmaidar ailəyə götürülən uşaqlarına birlikdə. Yəni, 2 öz uşağı və 3 də burada istisna hal, bacı-qardaş olduğu halda uşaqlar. Bir də biz müxtəlif mərhələlərdə himayədar ailələrlə hələ uşaq götürənə qədər ki proseslərdən keçirlər. Bu proseslərdə mütləq ev şəraiti və s. müayinə olunur. Yəni, ora həqiqətən də uşaq, hansı sayda uşaq verilə bilər və s. Bunlar da təsir edən amillərdən biridir. Bir də mərhələləri bildirmək istəyərdim sizə. İlk öncə himayədar valideyn olmaq istəyən şəxslərin uçotu mərhələsidir. Və burada o tələblər ki saydıq, sağlamlıq məsələsi həmçinin ora daxildir. Məhkumluğun olub-olmaması bura daxildir. Bunlar hamısı müəyyənləşdirilir. Bəli, sənətlər təqdim olunur. Bəzi sənətlərdə sorğu əsasında inteqrasiya olmuş məlumatlar ad sistemə daxil olur. Elektron qaydada ümumiyyətlə proses həyata keçirilir. Və bu mərhələni uğurla keçən valideyn namizədlər, himayədar namizədlər artıq uşağın bu ailəyə yerləşdirilməsinin onun mənafinə uyğun olub-olmaması müəyyənləşdirilir. Burada da bir neçə bizim mərhələlərimiz var. Birinci müsahibədir. Əməkdaşlar, sosial işçilər ailəyə, ailənin yaşadığı ünvana səfər eləyir. Onlarla bir neçə saat vaxt keçirirlər. Və müsahibə, belə deyək də, bir səmimi bir söhbət formasında həyata keçirilir. Bu mərhələdə biz referent şəxslər də tələb edə bilərik. Ailə haqqında daha geniş məlumatı ala bilmək üçün. Çünki biz o ailəyə, yəni uşaq verilir nəticə etibarilə. Bir can veririk. Bəli, əmin olmalıyıq. Və o uşaqlar da bizlə, o bayaq qeyd elədiyim ki, biz fərdi inkişaf planları və s. tərtib edirik, hələ müəssisədə olanlar. Yəni, bizim özümüzün də onlarla bir doğmalıq münasibətimiz var. Biz müəssisəyə səfər eləyəndə artıq bir də görürsünüz, oradan kimizə qaça-qaça üstümüzə gəlir və s. Yəni, çox sizi, çox sizi. Bəs uşağın fikri hissəsini də qısaca bir cavab verin. Bayaq qeyd elədim, 7 yaşa çatmış uşağın fikri nəzərə alınır, 10 yaşda razılıq olmalıdır uşağın. Amma burada digər məsələ, bu mərhələ çərçivəsində biz müəssisədə, əgər ailə hər bir şeyi, təlim mərhələsi də var, onu da bir ay ərzində, orada da bir yaxından tanıyırıq ailəni. Hamısını keçirsə, müəssisədə görüşlərini təşkil edirik ailə ilə uşağın. Orada da mütləq formada biz uşaqlar bizi tanıdıqlarına görə onların ayrıca da fikrini alırıq. Və də müşahidə çox önəmlidir. Yəni, biz onu görürük, bağlılıq alınırmı, ünsiyyət hansı formada alınır, yəni bunu mütləq formada. Elnarə xanım, bir məqam da çox maraqlıdır. Ola bilər ki, hansı himayədar ailə olsun, çox istəsin uşağı himayəsinə götürmək, sevgi verməyə hazır olsun. Lakin o insanın özünün daxili psixoloji problemləri olsun və bu da himayəyə götürən uşağa gələcək travmaları yaşatsın. Mənə maraqlıdır ki, həmin himayədar ailənin adekvatlıq dərəcəsi, psixoloji baxımdan sağlam olması, nə qədər o uşağın məsuliyyətlərini öz üzərinə götürə bilmə bacarığı həm maddi, həm fiziki, həm də ən əsası psixoloji baxımdan nəzərə alınır. Necə psixoloqla danışılır, hansı testlər aparılır, bu haqda da məlumat verərdiniz. Deməli, ilk öncə uçota alınma mərhələsi, o birinci mərhələ ki var idi. Orada onlar, dediyim, sağlamlıq məsələsinin daxilində məhz bu məsələ də var. Yəni, bir psixiatrik bir müayinədən keçirib müvafiq sənədləri təqdim edirlər. Bundan digər mərhələlərin hər birində bu qeyd etdiyiniz məsələ ailənin ümumi psixoloji vəziyyəti və s. yəni müəyyənləşdirilir. Bu müəyyənləşdirmə forması, o bayaq dediyim səmimi ünsiyyət bizə kifayət eləyir. Kifayət eləyir ki, biləsiniz. Bəli, və təlim mərhələsində bir ay ərzində biz o ailələri görürük. Və bir ay ərzində... Şiddətə meyilli insanlardırlar, yoxsa yox, çox önəmlidir. Bəli, orada o proqramın içərisindəki mövzular, müzakirələr və s. bunların hamısını o formada müəyyənləşdiririk. Bu qeyd etdiyim övatığa götürmədə də bu formada həyata keçirilir. Orada da bizim üçün çox önəmlidir ki, uşaqlar sağlam, psixi sağlamlığı yerində olan, həmçinin fiziki o cümlədən
bir sağlam ruhda olan bir aileye verilsin. Bu üzr istəyirəm, bu işdə agentliyin əməkdaşları ilə yanaşı, yəni birbaşa peşəkar psixoloqlar da iştirak eləyir. Bizim əməkdaşlar sosial işçilər və əsas hissəsi sosial işçilər və psixoloqlardır. Və mütləq formada hansısa bir risk gördüyümüz halda ailəyə təkrar səfərlər nəzərdə tutula bilər istənilən mərhələdə, təlim mərhələsində biz onları bəzən olur fərdi dəvət eləyirik əlavə bir söhbətin aparılması üçün. İnsanı çünki narahat edən bir qədər qorxudan nədir? Çünki bu işdə bir müavinət məsələsi var və insan heç xəyalından belə keçirmək istəmir ki, kimsə o uşağa himayədar ailə olmağın alt qatında bir maddi maraq bütsün. Yeri gəlmişkən, müavinətlərlə bağlı da bir qısa deyərdiniz, hansı məbləğdə müavinətlər təqdim olunur? Burada belə deyək, simulaşdırma məqsədi daşıyan müavinətlər nəzərdə tutulubdur və yaşdan, uşağın yaşından asılı olaraq dəyişir. Eyni zamanda əlilliyi müəyyənləşdirilmiş uşaqlara görə də müavinətlər təyin olunmuşdur. Deməli 0-6 yaş uşaqlar üçün müavinətlər 355 manatdır. Bir aylıq. Bəli, bir uşağa görə. Bəli, bir uşaq üçün 7-13 yaş arası 375 manat, 14-18 395 manat aylıq müavinət nəzərdə tutulmuş. Əlilliyi müəyyən olunmuş uşaqlar himayədar ailəyə yerləşdirildiyi halda eyni qaydada bir uşaq üçün 0-6 yaş üçün 395 manat, 7-13 yaş üçün 425 manat, 415 manat üzr istəyirəm və 14-18 yaş arası əlilliyi müəyyən edilmiş uşaqlar üçün 435 manat məbləğində müavinətlər nəzərdə tutulub. Artıq var belə uşaqlar, verilən uşaqlar ailələrə himayədar? Bəli, var. Nə qədər say təxminən? Ümumilikdə 25 uşaq himayədar ailəyə verilibdir. Təxminən bir il ərzində, bir ildir ki, artıq elektron sistem və s. hər bir şey aktivdir. Müraciət sayı necə? Çoxdur, tələb çoxdur? Hal-hazırda bir çox ailələrimiz prosesin gedişatındadır və yaxın zamanlarda düşünürük ki, artıq uşaqları götürəcəklər himayədar ailəyə. Gözəl işlə məşğulsuz, təşəkkür edirik sizə, fəaliyyətinizdə uğurlar və güc arzulayırıq. Çox sağ olun, təşəkkür. Xidmətlər Agentliyinin valideyn himayəsindən məhrum olmuş uşaqlarla iş departamentinin qiymətləndirmə şöbəsinin müdiri Elnarə Cavadova idi.